Yaponiya, ABŞ ve Cənubi Koreyanın müdafiə nazirləri Singapurda üç tərəfli danışıqlar aparıb ve nəticədə birgə hərbi təlimləri bərpa etmək barədə razılığa gəliblər. Yeni Avaz.com xəbər verir ki, bu barədə jurnalistlərə Yaponiyanın müdafiə departamentinin rəhbəri Nobuo Kishi bildirib. Biz Yaponiya, ABŞ ve Cənubi Koreya arasında qarşılıqlı əlaqənin vacibliyini bilirik ve Şimali Koreya etrafında vəziyyət fonunda bu qarşılıqlı əlaqənin əhəmiyyəti indi həmişəkindən daha çox artıb, deyə o qeyd edib.